tuka verdilər, bilmirsən? Qaldıq bölmədə, idarədə, 22-ci idarə bölmədə. Buradan sonra da gətirdilər. Yox, heç birinci cizmə olmadı, yəni qanun çərçivəsində. Gəldik bura, burada da 200 manat cərimə ödədilər. Bəs saxlanılardan kimə cərimə, kimə həbs veriblər? Həzi bəyə 200 manat cərimə, bir də ki... Nizata 200. Yox, Nizat Nizama var, 200 manat cərimə, Nizat Abdulluya, Emin Sərimova 20 sutka həbs verir. Hələ sən 20 sutka. Bəli, təşəkkür edirəm. Saxsaqlaşan üçün orda məhkəmə heyətində. Salam mələk. Bəy, nə qədər cərimələdilər sizi? Deməli, Nizat Abdulla 20 sutka, Emil Səlmov 20 sutka, Emil Maniyev 200 cərimə, mən Nizat Nizamov 200 cərimə. Qərardan rahatsız yoxsa narahatsız? Xeyr, şikayət edəcəyik. Saxlanılarkən vəziyyəti, hansı vəziyyətlərdir saxlanılarkən? Normal saxlanılır. Sizə verilən itham nədən ibarət idi, qəbul edirsinizmə? İttiham yox, qondarma idi, heç bir səbəb yox. Polis deyir ki, bizdən şikayət edib ki, bizə xəbərdarlıq edib ki, məhkəmənin həyətindən uzaqlaşaq, biz ona deyə tabi olmamışıq. Absurd bir qərar idi. Şikayət verəcəyə biləsən məhkəməsə. Dünən bizə Ağır Cinayətlər Məhkəməsinin qabağında AXCB funksionerləri Aqil Məhərrəm, Ruslan Nəsirli və Babək Həsənovun eyni zamanda AXCB tərəfdaşlarının məhkəməsində iştirak edəndə daha doğrusu məhkəmənin önündə olanda polislər yaxınlaşıb Nəsimovun 2-ci polis bölməsinə gətirdilər. Orada protokollaşdırdılar ki, güya biz polisə müqavimət göstərmişik ki, hansı ki belə bir şey baş verməyibdi. Çünki bizə yaxınlaşıb heç bir tələb irəli sürmədən ilə maşinə əyləşməyimizi xahiş elədilər. Təbii ki, bu yanlış bir şeydir. Mən hesab edirəm ki, bu məhbəsdə olan siyasi məhbusların məhkəmələrinə dəstəyi azaltmaq, ora çox adam getməsin, çəkinsinlər deyin, başdan bir şeydir. Amma o məhkəməyə də gələn partiya fəallardır və bizi nə qədər də tutsalar, nə qədər də onsuz da sud qalıb, cərimə fərq eləmir, biz yenə dostlarımızın, əqdədaşlarımızın yanında olacağıq. Ümumi mənada mən hesab edirəm ki, bizlə bağlı olan məsələni bir kənara atıb, gündəmə gətirmədən, fokuslanmaq lazımdır Mehman Hüseynov və onun ətrafında baş verən hadisələrə. Çünki əsas bu dəqiqə hər şey Mehman Hüseynovun ətrafında baş verir. Bizim ətrafımızda baş verən onsuz da Azərbaycanın ortalıqda olan reallıqdır. Amma Mehman məsələsi yeni bir mərhələyə keçidin misalı idi. Ona görə mən hesab edirəm ki, bizə çox diqqət ayırmadan, diqqəti əsasən Mehman Hüseynov ayırmaq lazımdır.